Salam. Deməli, indi həll eləyəcəyik 9-cu sinif yenə də, ancaq ikinci mərhələ. 2019-cu il. 9 deməli, yanvar, fevral, mart, aprel, may, iyunda. 9 iyunda olub ikinci mərhələdə. O yəni ikinci il imtahan verən 11-lər ki olub, onlar üçündür, değil mi? Onlara düşən misallardır. İkinci mərhələ odur. Birinci. Bir funksiyanın y oxu ilə kəşmə nöqtəsinin ordinatını tapın. Y oxu ilə. Y oxunun tənliyi x bərabər 0 olduğunda x-in yerinə 0 yazsıq, f0 bərabərdir. 0-ın kvadratı üstə gəlir 7 vur 0 çıxmaq 12. Bərabər olur 12-yə. Deməli, kəşmə nöqtəsinin ordinatı oldu 12. Mənfi 12. Burada mənfi 12 alınır. Cavab A bəndi. İkinci. Dördbucağının perimetri 40 santimetr, 3 tərəfin cəmi 27 olursa 4-cü tərəfi tapın. Perimetr tərəflərin cəmidir. 4 dənə tərəfi var. 3-ünün cəmi 27-dir. Onda 40-dan 27 çıxsıq, eləyir 13. Bu da yerdə qalan 4-cü tərəf olur. C bəndi. Üçüncü. B-nin həndəsi silsiləsində B2-ni verib, B3-ü verib, S14 böl S7-ni soruşur. Əvvəlcə Q-nü tapaq. O üçün B2-ni bölək, B3-ü bölək B2-yə. Həndəsi silsilənin tərifinə görə. Əgər ardıcıllıqda ikincidən başlayaraq hər bir həddin özündən əvvəlki həddən nisbəti sabitdirsə, buna həndəsi deyirlər və sabitə də silsilə vurğu deyirlər. Üçüncünü, burada deyir həndəsi silsilədir. Deməli, üçüncünü ikinciyə böləndə silsilə vurğu alınır. B3 7-ci dərəcə kök altda 3-6-dır. Bu yazmaq olar 3-si 6 böl 7. 7-də 6. B3 yox. B3 3-dür. B3 3-dür. B2 7-ci dərəcədə 7-ci dərəcə 3-6-dır. 3-ü yerli yazar 7-ci dərəcə 3-7. Məxrəc qalın olduğu kimi 7-ci dərəcə 3-6. İxtisar gedir, qalır 7-ci dərəcədə kök altda 3. Bu oldu Q. İndi S14 böl S7-ni tapaq. S14 B1 vurmaq Q üssü 14 çıxmaq 1 bölüsü Q minus 1. S7 bərabərdir. B1 vurusu Q üssü 7 minus 1 bölüsü Q minus 1. Q minus 1'ler B1'ler ixtisar gedir. Alınır Q üssü 14 çıx 1. Q üssü 7 çıxılsın 1. Q üssü 14 Q üssü 7'nin kvadratı olduğundan vurğuları ararıq kvadratlar fərqinə görə. Q üssü 7 minus 1 Q üssü 7 minus 1. Məxrəc deyilir Q üssü 7 minus 1. İxtisar gedir. Qalır Q üssü 7 minus 1. Q'nu biz 7 dərəcə 3 tapmışıqsa, onda Q üssü 7 3 olar. 3 minus 1 o da eləyər 4. Cavab oldu deməli 4. 4 də burada var, yoxdur. 4. D bəndidir. Üçüncünün cavabı 4. Keçək dördüncüyə. Bərabərsizliyi həll edin. Deməli, bu tənliyə bərabərsizlik xətti bərabərsizliyi deyilir. Bərabərsizliklərin içində ən sadəsi xətti bərabərsizliyidir. 20 sağa keçir, mənfi 20. Hər tərəfi 4-ə bölürük. X kiçikdir, mənfi 5. Mənfi 5-dən kiçik ədədləri yazırlar aralıq şəklində, mənfi sonsuzdan mənfi 5-ə qədər. Qapalı şua da deyirlər, aralığın adı belədir. Cavab B bəndidir. Beşinci.
Tənasübü həll edir. X-i tapanda kənar hədlərin hasili bölünür ki, məlum orta həddə. Bu nədir? -20. 12'ni 7'ye vurur. 12'ni 7'ye vurur. Burada 5 yazmışım ben. Düzeldim. On ikini 7'ye vurur. 12'nin seferde 4, 4'ten 7, 28. Mənfi 28. A bəndi. 6. Təllidir, həll edin. Hər mötərizədə 1x var, 3x eləyir. 20, 15, 40 eləyir. Bu da 25, 65. Bərabərdir 90. 3x bərabərdir. 90'dan 65 çıxır 25. X da bərabərdir. Yaxşı, burada nəsə səhv oldu. 20, 15, 35, o da 25, 60 eləyir bu. 60. 90'dan 60 çıxanda 30 eləyir. 30'u 3'e böləndə 10 eləyir. Cavab C bəndi. Yedi. B'nin hansı qiymətində C nöqtəsi funksiyanın qrafik üzərindədir? C'nin koordinatları verilən təlliyi ödəməlidir. Birinci X'in qiymətində ikinci Y-in. Olur 3 vurulsun 2, üstə gəlinsin 8, üstə gəlsin 2B bərabərdir 0. 14, 14'ü 2'ye böləndə mənfi 7. Buradan B'ni tapdıq, mənfi 7 D bəndi. Səkkiz. Kombinizon n'dən 1. Kombinizonun tərifinə görə bu 1 eləyir, xassəyə görə. Üstə gəl 2 bərabərdir 18. 3 bərabərdir 18. M bərabərdir 18 3'e bölünür 6. Cavab elədi 6. Y bəndi. Təyin olmasa da düşür. Mən təyin olması bunu müddət M böyük bərabərdir 1 olmalıdır. Yəni aşağı N birdən böyük bərabər olmalıdır. Tərifdən çıxır. 9. AOB körbucağının təpəsindən çıxan OK şüası onu 30 dərəcə və 80 dərəcə iki bucağa ayırır. AOB bucağı dərəcə ölçüsünü tapın. Bucaqların toplanma xassəsinə görə bucaq AOB bərabərdir 30 dərəcə üstə gəl 80 dərəcə. Bu deyir 110 dərəcə. Şəkil belə olur da burada. A, O, B. Bu da OK. Bucağın biri 30 dərəcədir. O biri 80 dərəcədir. AOB bucağının özünü soruşur da. AOB bucağı da mı? Hayır. Bu da hamısı. Bu da aksiyonlardan biri də bucaqların ölçülməsi aksiyonudur. Tərifsiz qəbul olunan faktdır. 10. Çoxəlli vurğulara ayırın. 7-ci sinif dərsidir. X çıxdı mötərizə xaricinə. X kubu x əmədə x kvadrat 25 x əmədə 25. 25 5'in kvadratı olduğuna göre kvadratlar fərqi düsturunu tətbiq edirik. X minus 5 x plus 5. X minus 5 x plus 5 B bəndidir. B bəndi 10'un cavabı. 9'da da 110 oldu. 110 hansı bəndiydi burada? 110'da bu da A bəndi.
İfadəyi sadələşdirir. Hasildən kök alanda hər bir vurğudan kök almaq olar. 0,9'un kökü 0,3. 0,49'un kökü 0,7. 100'ün kökü 10. 3'te 7 21, 50 0,21. 10'a vuranda eləyir 2,1. Cavab Y bəndi. On iki. En natural ədəd olarsa, parçasında neçə tək ədəd var? Deməli, parçanın ucları natural ədədlər olanda, ümumiyyətlə, parçanın ucları tam ədədlər olanda, parçadakı da tam ədədlərin sayını tapanda, sağdakı ədəddən soldakı ədədi çıxırlar. N plus 15'dən N'i çıxırıq, bu eləyir 15. 15 dənə burada natural ədəd var. İndi bizdən tək soruşur. Tək neçə dənədir? İndi biz bilmirik, bu təklə başlayıb, cütlə başlayıb. Məsəl üçün, tutaq ki, təklə başlayıb, birlə başlayıb. Birlə başlayıb, 16 ilə qutarıb. Deməli, burada çıxandan sonra üstünə bir də gəlmək lazımdır. O da deyib. Çıxandan sonra parçanın hər iki uzağa etsən, çıxandan sonra üstünə bir gəlinir. Deməli, 16 ədəd var. 16 ədəd yarısı təkdir bu, yarısı cütdür də. Yarısı tək, yarısı cüt. Deməli, 8 təkdir, 8 cütdür. 16 2'ye bölünür. 8 edir. Tək olsaydı bir də fikirləşərdik. D bəndi. On üç. EBOB 32 13. 32 ilə 13 qarşılı sadə ədəddir. EBOBları 1 eləyir. Vur əkob 13. Qarşılı sadə ədədlərin əkobu olan hasili eləyir. 32 vur 13. İfadəsinin qiymətinin 5'ə bölünməsində alınan qalığı tapın. Bunu 5'ə böləndə alınan qalığı soruşur bizdən. Mən bunları vurub da bölə bilərəm, 5'ə qalığı tapa bilərəm, amma belə qayda da var. Bir dərişimiz olmasın. 32'ni 5'ə böləndə qalıq neçə qalır? 2. 13'ü 5'ə böləndə 3. 3'ü təzdən 2'yə vururam 6. 6'nı 5'ə böləndə qalıq eləcək 1. Doğrudan da bu ədədləri bir-birinə vuranda axırıncı rəqəm 5 eləyir. 3'də 2 6 eləyir. Hələ 6'nı 5'ə bölmək lazımdır da. Çünki 5'ə bölmə axırıncı rəqəmlər asılıdır. Qaydada belə demişik də, sonu 0-dan 5 olan ədədlər 5'ə bölünür. Nəyə görə sonu 0-dan 5 deyirik ki, orada 0-da 5'ə bölünür 5'də. Və 0-5 olmasa, 6 olsa nətər? Ondan axırıncı rəqəmi bölürsən 5. 6'nı bölürsən 5'ə 1 eləyir, deməli qalır 1 olacaq. O nə ilə irəli gəlir? Onun da qaydası belədir də. Məsələn, tutar ki, sən 647'ni 5'ə bölmək istəsən. 5'ə bölmək istəsən 647'ni. Deyirsən 647'ni yaza bilərəm 645, üstə gəl 2. Bu 5'ə böləndə. Bu 645 5'ə bölünür, yerdə 2 qalır. Qalıq da 2 olur. Deməli, bu sonuncu rəqəmi 5'ə böləndə hansı qalıq alınırsa, ədəd də 5'ə böləndə həmin qalıq alınır. Cavab 1 eləyir. Mən burada adi bərabəri qoymadım, bu qalığı bildirir. 3'də bərabəri, yəni qalıqsındır bu. On üç. Cavab oldu Y bəndi. On dörd. Üçbucağın tərəfləri uyğun olaraq 14, 16, 18'dir. Bu üçbucağın hər üç orta xəttini əmələ gətirir, üçbucağın perimetrini tapın. Hər üç orta xəttlərinin. Burada orta xətt biz bilirik ki, orta xətt tərəfi yarısına bərabər olur da, uyğun tərəfi. Deməli, onda burada hələ bunun perimetrini toplayıb 2'yə bölərik. Verilən üçbucağın perimetrini tapaq. 48 eləyir. Bu verilən üçbucağın perimetri. Alınan üçbucağın tərəfləri verilən üçbucağın tərəfləri yarısı olduğundan 48'i bölünürsə eləyir 24. Cavab olur A bəndi. Çünki şəkillə baxsıq əgər,
Mesela bu tərəf əgər 18 ise orta xətt çəksək bu olur 9. Bu tərəf 16 ise orta xətt haqqında teoremə görə bu çəksək bu olacaq 8. Sonra bunun orta xətti çəksək bu tərəf deməli 14 olduğuna görə bu da 7 olur. Onda 7, 8, 9 toplayırıq 24 eləyir də. Və yaxud da şuranın perimetrini tapıb sonra bölürük. Cavab oldu 14'də 24. Yəni A bəndi. 14'də 24'də yox A bəndi. Keçirik 15'ə. 20'də 11 kəsirli faizlə göstərir. 11'i 20'ye böləndə 0,155 eləyir. 155 də 55 faiz deməkdir. %55, 55 faizi. %1, 1 faizi. %2, 2 faizi. %55 də 55 faizi. Başqa sözlə, ədədi faiz şəklində göstərəndə belə bir qaydadan da istifadə eləmək olar. Məsələn, bizə deyir, bu ədədi faiz şəklində göstərir. Görsənmək üçün həmin biz bu ədədi 100'ə vurmalıyıq. 100'ə vuranda eləyir 55 faiz. Belə də eləyə bilərik. Bir qayda olaraq. 55 faiz de burada bize verir B bəndi. Cevap B bəndi. Beraber yanı uzaq tərəfləri 9 və 9 olarsa o perimetr tapılır. İndi burada maraqlıdır ki, görəsən oturacaq hansı tərəfdir, yan tərəf hansı tərəfdir. Bax burada məsələn yan oturacaq 9 olmalıdır. Oturacaq o 9 olan bəzi. Niyə olan bəzi? Biz bilirik ki, üçbucağın iki tərəfin cəmi üçüncüdən həmişə böyük olmalıdır. İki tərəfin cəmi üçüncüdən böyük olmalıdır həmişə. Burada əgər yan tərəfləri 9 götürsün, 9'dan 9'u toplayanda üçüncü tərəfdən kiçik alınır. 18, 19'a kiçikdir. Deməli 9 yan tərəf olan bəz. Yan tərəflər 19 olur. Ona görə də olur 19 üstə gəl 19, üstə gəl 9. 38 bu da 9, 47. Perimetre olur 47. C bəndi. Eğer 9 götürseydi göre o cevabı vereyim. 18, 19, 37. O da verir. Orada o götürenden misalı səhv eləyəcəkdi. Yəni 9, 9, 19 götürseydi. Yox, yaxşı ki 9, 9, 18, 19, 37 eləyəcəkdi. 37 də tərsizdən vardı A bəndində. O tələdir də. O yoxlamadan eləyənlər üçün. Deməli sonra nə gəlir? 17. İfadənin qiymətini tapın. 4'də 1'dən çıxırıq 5'də 1'i. Orta məxrəci 20'dir. 5 çıx 4, 20'də 1. 20'də 1'in də kvadratı 400'də 1. 400'də 1 də A bəndi. On 8. Bir ədədi silsilədə neçə hədd 0,5'dən böyükdür? 15 böl n plus 2 böyüdür 0,5. Məxrəcdən qutaraq n plus 2 n natural ədəd olduğuna görə müsbət ədəddir. 0,5 n plus 2 kiçikdir 15. Burada n plus 2 kiçikdir. 15'i bölürük 0,5'e ölür 30. Burada da n kiçikdir 28. N 28'den kiçik. 28'den kiçik neçədə natural ədədi var? 27'də. Deməli cavab D bəndi. Cavab 27'dir. 28 özü daxildir ora. Kiçik deyir də. 18'in cavabı D bəndi. 19. İfadənin qiymətini tapın.
54 onda 2 üstə gəldik. 44 onda 5. 54 onda 2. 44 tam onluq kəsilə yazanda 5-də 4-ün surəti məxrəci 2-yə vursa onda 8 edir. Onluq kəsilə belə yazılır onda. O bir yanda bu elədi 100. 100 yox. 100 yazmadım. 99. Tələsin. Doksan dokuzu vururuq 9'a 1'ə. İxtisar gedir eləyir 11. 11'i də üstə gəldik 10 tam 100'ə 1'i. Eləyir 21 tam 100'ə 1. Cavab Y bəndi. 20. X 2 olanda ifadenin qiymətini tapın. X yerine 2 yazar yuxarıda. 5 vur 2'nin kvadratı 4'dür. 25 vur 2 50'dir. Üstə gəl 7'dir. Məxrəcdə 2'nin kvadratı 4, 5'i 2'yə vuranda 10. 77 yuxarıda 14 aşağıda. 77'ni 14'ə böləndə 5 tam 10'da 5. Cavab B bəndi. 21. Ədədlər artma sırasıyla düzdür. A 8, 7 üstü 3. B 8, 7 üstündə hesab yoxdur. C 7'də 8 üstü 3. Əsaslar 54'də burada. Hə. Bunları hesablayıb da müqayisə eləmək olar. Funksiya xassələrdə də görə müqayisə eləmək olar. Hamısı 8-7 əsasla yazaq. Məsələn, A bərabərdir. 8-7 üssü məf 3. B bərabərdir. 8-7 üssü 1'dir bu. C bərabərdir. 7 ilə 8'i yeri dəyişəndə üssün işarəsi dəyişəcək. 8-7 üssü bu mənfi 3 olacaq 3. Deməli, əsas 1'dən kiçikdir. Əsas 1'dən kiçikdir. Əsas 1'dən kiçiksə üst artdıqca bu qiyməti azalır. Üst artdıqca azalır. Bizə nə deyir? Artma sırasıyla. Ən kiçik üstdən böyük olandır. Ən kiçik deməli C'dir. Ondan böyük B'dir. Lap böyük A'dır. C kiçikdir, B kiçikdir A. Əvvəl C gəlir, sonra B gəlir, sonra A gəlir. C bəndi. A'sı bənd, C bəndi. Başqa cürdə hesablayıb tapmaq olar. Tənlər sevilən Y kvadratı tapılır. Deməli, birinci tənliyi belə çevirək. X kvadrat üstə gəl 2xy, 4y kvadratı yerine yazar y kvadrat üstə gəl 3y kvadrat. Əvvəlki 3 dənəsi bizə verir x plus y kvadratı düsturdur. X plus y ikinci tənliyə verib 3'dür. 3 kvadrat 9. Burada 21'dən 9 çıxırıq 12, 3y kvadrat tapırıq. 21'dən 9 çıxırıq 12. Y kvadrat oldu 4. Ne soruşur burada bizden? Hələ y kvadrat soruşur. Cavab Y bəndi. Çevrənin AB vətərinə M nöqtəsindən toxulanlar çəkilib. Çevrənin AB vətərinə M nöqtəsindən toxulanlar çəkilib. Çevrənin AB vətərinə M nöqtəsindən toxulanlar çəkilib.
çevrənin AB vətərinə M nöqtəsindən toxulanlar çəkilir. AVM bucağı 60-80 dərəcə olarsa AMB bucağı tapılır. Biz bilirik ki, bir nöqtədən çevrəyə çəkilən toxulanlar bərabərdir. EMA MB-yə bərabərdir. AVM bucağı 80 dərəcədirsə, onda EMAV bucağı da 80 dərəcədir. Yerdə qalır M bucağı soruşur da bizdən, AMB bucağı. O da tapmaq üçün, M bucağı tapmaq üçün 180-dan 2 də 80-ı çıxarıq. Bu deyilən 20 dərəcə. Cavab B bəndi. ABC'də AM bərabərdir MV, AM bərabərdir MV, V bərabərdir EC. ABC üçbucağı sayısı 48 olarsa, BEB üçbucağı sayısı tapılır. Ortaq xətti çəkəndə alınan yuxarıdakı üçbucağı, verilən üçbucağa oxşar olur. Sahəsi də verilən üçbucağı sayısı 4 dəfə az olur. Onda S üçbucaq BEB bərabər olur 48/4-ə, bu da bərabər olur 12-yə. Cavab D bəndi. ABC nöqtələri verilib. Deyir, bunların kəşfəsinə ABC çoxlular, daxillər ən böyük ədədi görə. Onlar nöqtələr dövrüymiş. Nöqtələr dövrsə, gərək onları figurlu mötərizədə yazıymış. Belə yazanda adətən nöqtə yazırlar belə. Burada A bərabərdir yazır. Bu çoxluq imiş onda. Çoxluq həmişə figurlu mötərizə ilə işarə olunmalıdır. Belə kiçik mötərizə ilə yox. Yəni çoxluq belə işarə olunur da. A bərabərdir. Mənfi 7, 6. Belə olmalı idi. Eybi yoxdur. Texniki səhvdir. Deməli, bu üç çoxluğun kəşfəsinə daxil olan ən böyük ədəd tapır. Yaxşı, bu üç çoxluğun kəşfəsinə görə hansı ədəd daxil? Hə, yox, elə deyil bu. Aralıq imiş bu. Aralıq. Bəli, belə deyil imiş. Aydın oldu. Aydın oldu. Deməli, mənfi 7, 6 intervaldır. 4, 9 da intervaldır. Onda nətər eləyək? Gəl, düz xət üzərində bunları göstərək. İntervalları göstərək. Kəşfəsi rahat görünər orada. Eyni boyda koordinat oxu çəkirik. Biri oldu mənfi 7, 6 aralığı. Obsu 4, 9 aralığı. 4, 9 aralığı. Obsu da 0, 10 aralığı. 0, 10 aralığı. Mənfi 7, 6 aralığını iştiraklədik. 4, 9 aralığını iştiraklədik. 0, 0. 4-dən solda olmalıdır. Mənfi 7-dən də sağda. Bunu da iştiraklədik. Ədədlərə baxmaq lazımdır. Bir bıraxda düz. Üçünün kəşfəsi bizə verir. Bax, burada 4-də 6-ya çap. Deməli, onların kəşfəsi bizə verdi 4, 6. İntervalın. Deyir, çoxluqlar daxil olan ən böyük ədədi tapın. Burada ən böyük ədəd yoxdur bu aralıqda. Ən böyük ədəd yoxdur. Əgər ən böyük tam ədəddirsə, o 5-dir. Ən böyük, siz bilirsiniz, intervalda ən böyük ədəd də olmur, ən kiçik ədəd də olmur. 6 daxil 4, 4 daxil 4. 4-dən böyük, 6-dan kiçik nə qədər ədəd var? Bunların içində böyükdir. Ən böyük tam ədəddirsə, bunda buraya yazaq tam da, tam. Tam olsa, onda onsuz 4-6 aralığında bir ədəd var. Bir ədəd, o da 4-dür də, o da 5-dir də. 5. Cavab 5-i götürək də C bəndi. Bir də uyğun gələn odur. Ən böyük tam ədəd soruşsa bunu götürərik. Yoxsa ən böyük ədəddirsə, biz əslində yazmalıyıq, yoxdur elə də. Belə yazmalıyıq. 26. Düzbucaqlı koordinat sistemində oturacağı BC olan
ABC beraber tutsağı verilmiştir. Düzbucaqlı koordinat sistemində. Çəkək düzbucaqlı koordinat sistemi. B00 koordinat başlanğıcındadır B. A6 8 1 2 3 4 5 6 8 1 2 3 4 5 6 7 8 ve başla. Burada 8. Benim bu neydi? A nöqtəsidir. 6 8. Və C nöqtəsi apsisok üzərində olarsa, C apsisok üzərində olarsa, özə deyir düzbucaqlı koordinat sistemi də oturacağı BC olan ABC, oturacağı BC olan BC olan ABC bərabər yanlı üçbucağı verilib. C eləyirdədir ki, oturacaq BC olmalıdır, həm də bərabər yanlı olmalıdır. Yaxşı. Onda 6 da bu üzətsə, 6 da bu üzət tapaqdır. 1, 2, 3, 4, 5, 6. C də buradadır. Bu 12 olar onda. C buradadır. C buradadır. Burada 12'dir. Deməli, üçbucaq belə olur da. A ilə B birləşdirdik. B ilə də C birləşdirdik. A'nın koordinatı 6, 8 oldu. Daha 6, 8'dir. B 0, 0'a düşdü. C də düşdü neçəyə? 12 etdi. Bu 12, 0. Bizdən nə soruşur? Bu üçbucağın sayısını tapın. S üçbucaq. Oturacağın uzunluğu BC uzunluğu 12'dir. Hündürlüğü də 8. Üçbucağın sayısı oturacağın hündürlüğü bölü 2'dir. Bu deyil 48. A bəndi. Düzbucaqlı, düzgün beşbucaqlı bir xarici bucağı tapın. Düzgün beşbucaqlı bir xarici bucağı. Daxili bucağı soruşmuş ki, xarici bucaqların cəmi bütün çox bucaqlarda hər təpədə bir dənə xarici bucaq qoysa 360 dərəcədir. Bu 360 dərəcəni 5'ə bölsün 72 eləyir. Deməli, düzgün olduğuna görə hər təpədə bir xarici bucaq qoysa hamısı hərəsi bir dənə 72 dərəcə edir. Cavab Y bəndidir yəni. 28. Ədəd oxunur ən solda yerləşən ədəd hansıdır? Ən solda yəni ən kiçik ədədi soruşur da. Deməli, əvvəl baxaq, işarələrdə baxaq. 5 çıx kök altdan 23 müsbət ədəddir. 17 çıx P 3 tam neçə, bu 4 tam neçə. Bu da müsbət ədəddir. 18 çıx 4, 18. Bu mənfi ədəddir. Bu kiçiklərdən bir A ilə B olmayacaq. Kiçik C ola bilər, mənfi ədəddir. Pi çıx 3, bu da mənfi ədəddir. 3 çıx 13, 3 çıx 13, 3 tam neçə, bu da mənfi ədəddir. 3 dənə mənfi ədəd var. Bunların hansı kiçikdir? Çox maraqlıdır. Ədəd oxunda ən solda yerləşən ədəd hansıdır? Baxaq bir də. Təqribi qiymətlərinə baxaq. A bəndində. 5 çıx kök altdan 23. 5 çıx 23'dən çıxır 4 tam neçə? 4 tam neçə? Bu da deyək 4 tam onda 1. Deyək hələlik. Bu elədir 0 onda 9. B bəndi. Kök altdan 17 çıx pi. 17 eləyir 4 tam deyək onda 1. Çıx 3 tam 114. Onda 1 götürək burada. Bu deyilədi 1 tam. Keçək məsəl üçün sonra C bəndinə. Kök altdan 18 çıx 4. 18 eləyir 4 tam 4 tam. Onda 1 deyək bu arada. Çıx 4. Bu deyilədi 0 onda 1. Bu da müsbət oldu. Bu da getdi. D bəndi. Pi çıx 3. Burada bu da müsbətdir. 3 tam 114 çıx 3. Bu da 0 tam 114. Bu da müsbətdir. Bir dənə mənfi var da burada. Ona görədir. 3 çıx kök altdan 13. 3 çıx
13 ki var, kök altı 13. Bu 3 tam neçə edir də? 3 tam nəyə onda 1? Bu mənfi 0 onda 1 oldu. Yəni 4-ün müsbətli 1 mənfidir. Mənfi ədəddən kiçikdir də. Cavab Y bəndi. 29. Sahəsi 64 pi olan dairənin diametrini tap. Deməli, dairənin sahəsi pi r kvadrat üsuluyla hesablanır. Bu 64 pi'yə bərabərdir. Pi'lərə getdi, ixtisar getdi. R oldu 8. Radius 8 ise diametr ondan 2 dəfə çoxdur. Yəni 16'dır. Cavab D bəndi. 29. Cevap D bəndi. Diametri soruşur da D 16. Sonra 30. Sinüs 30 dərəcəyə qiymətli 2'də 1, yəni 0.5. Üstə gəlir 2.5. 6.5 çıxılsın. Koys 60 dərəcədə qiyməti 0.5. Yuxarıda 3, aşağıda 6. Böləndə 0.5. Yəni C bəndi. Bu qədər. Bu da ikinci mərhələdə düşən misalları idi. Nə ünlü öyrənə bilirsiniz? Təkrarlayın, dönə-dönə baxın. İmtihana da bu həddəvərdə düşür də. Deyək ki, 5'də təzə tipli misallar düşür. Olsun da 5 dənə. 20'sini dağ yazın, 5 dənə də Allah kərimdir. Sağ olun.